Son illər ölkəmizdə həyata keçirilən sosial-iqtisadi inkişaf strategiyası ekoloji problemlərin operativ yoluna qoyulmasına, ətraf mühitin mühafizəsi istiqamətində ardıcıl və səmərəli tədbirlərin görülməsində əlverişli şərait yaradıb. Ölkəmizin iqtisadi potensialı artdıqca, paytaxtla yanaşı regionlarda da mühüm layihələr həyata keçirilir. Bunu bu il 70 yaşını qeyd etməyə hazırlaşan Sumqayın simasında da aydın görmək olar. Sumqayət şəhəri günü-gündən abadlaşır və gözəlləşir. Bu şəhər son illərdə ölkəmizin sürətli inkişafını, əldə etdiyi uğurları göstərən parlaq nümunədir. Bu şəhərin ekoloji problemlərdən əziyyət çəkdiği günlər artıq keçmişdə qalıb. Sumqayıt ölkəmizin sənayi mərkəzlərindən biri olmaqla yanaşı, həm də müasir infrastrukturu, böyük turizm potensialı olan bir şəhərdir. Bu görə Respublikamızın şəhər və rayonlarında müşahidə edilən abadlıq quruculuq işləri Sumqayıtda da ən yüksək səviyyədə davam etdirilir. Görülən işlərlə yanaşı şəhərdə təmizliyin qorunması da xüsusi diqqətdə saxlanılır. Şəhər icra hakimiyyəti tərəfindən mütəmadi olaraq iməclilik aksiyaları həyata keçirilir. Növbəti belə aksiya şəhər qəbristanlığı 76-cı məhəllədə həyata keçirilib. İlk öncə ərazi ağotlardan və məişət tullantılarından təmizlənib. Ətrafda səliqə-səhman yaradılıb. Qəbristanlıqda dəfn edilən bütün şəxslərin qəbirləri təmizlənib, ətraflarında abadlıq işləri aparılıb. Daha sonra yola qum-çınqıl səpilib. Sumqayıt şəhəri vətəndaşları xidmət idarəsinin rəisi Fəhruz Əsədov bildirdi ki, bu kimi imicli aksiyaları bundan sonra da davam etdiriləcək. Gülbahar Ülkər Mahir Ağazadə Dünya TV